Ötən gün cümrüyə səfər edən Ermənistan başnaziri Nikol Paşinyan bu gün səhər saatlarında burada da velosiped sürüb. Raparak nəşri sübh çağı velosiped sürən Paşinyana küçə itlərinin hücum etdiyini bildirib. Belə ki, Slobodka rayonunda Paşinyan velosiped sürərkən bir qrup sahibsiz it ona və mühafizəçilərinə hücum edib. Sakinin iddiasına görə onlar təşviş içində Slobodka rayonundan qaçıblar. Qeyd edilib ki, başnazirin yayımladığı videoda itlərin hürməsi eşidilir.